Deməli biz keçən dəfə sizlə Səfəvilər dövlətini keçdik, Qəsr-i Şirin müqaviləsinə qədər və dövlətin idarə sistemi, iqtisadiyyatı, mədəniyyəti, düzdür? Əla. Nigar, sən de bizə Səfəvi dövləti nə vaxt yaranmışdı? 1501. Kimdi dövlətin banisi? 1. İsmail. Aha. Nərmin, sən de bizə 16. əsrin 1. 10 illiyində Səfəvi dövlət tərəfindən süquta uğradılan Azərbaycan dövləti. Şirvanşahlar dövləti. 16. əsrin 1. 10 illiyində. 1. 10 illiyində. Bəli. Ağqoyunlar. Ağqoyunlar. Birinci yarısında desə plus Şirvanşahlar da əlavə eləyə bilirik. Aha. Şirvan Şahlar dövlətinin ləğvindən sonra Səfəvi dövləti hansı ərazinin tutulması ilə bütün Azərbaycan torpaqlarını birləşdirdi, Nigar? Şəkər. Əla. Samirə, desən bizə Amasiya müqaviləsinin bağlanması? 1555. Əla. Tərcül, sən de bizə Amasiya şərtlərini say bizə. Necə idi şərtlər? Şərqi Gürcüstan səfəvilərə, qərbi Gürcüstan isə Osmanlılara verildi. Əla. Sonra Nərmin, desən bizə Səfəvi dövlətinin 16-cı əsrdə imzaladığı ən ağır şərtli müqavilə? 16-cı əsrdə imzaladığı ən ağır şərtli. Bəli. 1. İstanbul. Aha. Bəli. Birinci İstanbul müqaviləsi 1590-cı il. Xanım, sən de bizə 16-cı əsrin 90-cı illərində Şah 1. Abbasın inzibati islahatları. Mərkəzi Ərdəbil olan Azərbaycan bəylərbəyliyin yaranması. Aha. Paytaxtın Qəzvindən İsfahana köçürülməsi. Əla, tamam. Sonra Sevinc, eşitmirsən elə bizi? Görürsən bizi? Yaxşı. Sonra 17-ci əsrin 1-ci yarısında Səfəvi Osmanlı dövləti arasında müharibənin 3-cü mərhələsi oldu, şagirdlər. 1605-ci ildə Şah Abbasın qələbəsi ilə başa çatan döyüş. Sufyan döyüşü. Sufyan qələbəsi Şah Abbasa hansı ərazilərin azad edilməsi üçün imkan yaratdı? Gəncə, Qarabağ, bir də Bakı, Şirvan, aha. Mükəmməl. 17-ci əsrin 1-ci rübündə Şah 1. Abbasla Osmanlılar arasında imzalanmış sülh müqavilələri? 17-ci əsrin 1-ci yarısında Sərab müqaviləsi. Sərab, 2. İstanbul'da. Bir də Mərənd müqaviləsi. Aha. Mərənd müqaviləsi imzalandığı ildə Şah Abbasın Osmanlılar üzərində qələbə qazandığı döyüş. Sınıq körpü döyüşü. Səfəvi Osmanlı dövlətləri arasında uzun müddətli sülhə və sabitliyə səbəb olan sülh müqaviləsi. Qəsr-i Şirin müqaviləsi. Şagirdlər, 16-cı əsrdə Səfəvi dövlətində şahdan sonra ikinci vəzifəli şəxs vəkil idi. Səfəvi dövlətinin maliyyə işlərinə baxırdı. Vəzir. Səfəvi dövləti inzibati cəhətdən bölünürdü. Bəylərbəyliklərə. Bəylərbəyliklər inzibati cəhətdən mahalları idarə edirdi. Mahal naibləri. Əla. Bir dənə də sual verin, bitirək şagirdlər. 16-cı əsrdə hərbi xidmət müqabilində Səfəvilər tərəfindən hansı torpaq mülkiyyəti məhdudlaşdırılmış yerində? Məhdudlaşdırılmış. Aha. Tiyulun soyurqaldan fərqi nə idi? Şahın icazəsi ilə irsən keçirdi. Aha. Bir də sahibi dövlət xəzinəsinə vergi ödəmək məcburiyyətində. Bəli, mükəmməl, təşəkkürlər. Deməli, şagirdlər, oradan olan suallarımızı sonra atarsınız, müzakirə eləyərik, səhvlərimizə, düzlərimizə baxarıq. Biz bugün ümumi tarix mövzusundan artıq 9-11-ci sinif dərsliklərinə başlayırıq. Amerika Birləşmiş Ştatları. 19-cu əsr boyunca olan tarixi və 20-ci əsrin əvvəlləri tarixi. Şagirdlər,
Nə vaxt yaranmışdı ABŞ? Yaddaşımızı təzələyək bir dənə. 1776-cı ildə. Deməli, Amerika Birləşmiş Ştatları 1775-83-cü illər, yəni birinci istiqlaliyyət müharibəsində qələbə qazanmış və öz istiqlaliyyətini elan etmişdi. Amerika Birləşmiş Ştatlarının şagirdləri 19-cu əsrdə iqtisadi inkişafına şərait yaradan alınır. Məsələn, 18-ci əsrin sonlarında yaranan bir dövlət. Necə oldu ki, min illər boyunca dövlətçilik ənənələri olan dövlətləri sürətlə gəldi, keçdi və iqtisadi cəhətdən dünyanın hegemon dövlətinə çevrildi. Bu necə oldu? Bunun əlverişli şərtləri nə ilə bağlı idi? Bir, Amerika Birləşmiş Ştatlarında əlverişli iqlim şəraiti vardı. Məsələn, ölkənin əkinçiliyi üçün, maldarlıq üçün və yaxud faydalı qazıntılar üçün mülayim iqlim tipi vardı. Münbit torpaqları vardı. Münbit torpaqlar xüsusilə ABŞ-ın cənub ştatlarında mövcud idi. Faydalı qazıntılarla zəngin faydalı qazıntı yataqları vardı. Bu da ABŞ-ı zəngin edən səbəblərdən idi. Hərbi xərclərin az olması şagirdlər. Ölkənin iqtisadiyyatına təkan verən amillərdən biri budur. Niyə deyirik hərbi xərclərin az olması? Məsələn, 19-cu əsrin əvvəllərində Avropada Napolyon işğalına qarşı savaşlar, müharibələr getdiyi bir vaxtda ABŞ-da sabitli idi, çünki o okeanın o tərəfində idi, müharibə ocaqlarından uzaq idi, onun müharibə üçün ciddi hərbi xərclərə ehtiyacı yox idi. Ona görə hərbi xərclər azaldılmış, ora sərf olunacaq maliyyə ehtiyatları dövlətin iqtisadiyyatına sərf olunur və bu dövlətin sürətlə iqtisadi inkişafını təmin edirdi. Avropada mühacir axını, Avropada şagirdlər siyasi təqiblərə məruz qalanlar, dini təqiblərə məruz qalanlar və yaxud o dövrün deməli, elm adamları ABŞ-a köçür və onlar bu ərazidə özləri üçün yaxşı texniki imkanlar əldə edib ABŞ-ın inkişafına dəstək olurlar. Bu belə ölkənin inkişaf xüsusiyyətləri bunlar idi. Thomas Jefferson. Siz Thomas Jeffersonu hardan tanıyırsınız? İstiqlaliyyət bəyannaməsi. Deməli, Thomas Jefferson şagirdlər həm Amerika Birləşmiş Ştatlarının təməlini qoyan sənədin İstiqlaliyyət bəyannaməsinin müəllifidir. Həm də ABŞ prezidentlərindən biri 1819-cu illərdə hakimiyyətdə olub. Onun dövrünü necə xarakterizə eləyə bilərik? Bildiyimiz kimi ABŞ konstitusiyası qəbul edilsə də şagirdlər, konstitusiyada demişdik, məhdud cəhətlər vardı, yəni boşluqlar vardı. Thomas Jefferson dövründə dövlətçilik möhkəmləndirildi, yəni ölkənin hüquqi sistemi gücləndirildi. Seçki senzi ləğv edildi. Məsələn, konstitusiyanın ilkin variantında senz, yəni məhdudiyyət vardı. Müəyyən seçki məhdudiyyətləri qoyulmuş, məsələn, yaş məhdudiyyəti, əmlak senzi qoyulmuşdu. Bu kimi məsələlər, məhdudiyyətlər aradan qaldırıldı. Məhbuslar və borclular, bunlar şagirdlər ABŞ-da o dövr qanunlarına görə daha ağır şəraitdə idilər. Onlar üçün daha humanist qanunlar qəbul edildi. Məsələn, həbs müddəti bitib azadlığa çıxanlara və borclulara bir qisim liberal sərbəstliklər verildi. Onların borcları azaldıldı və s. dövlət dəstəyi göstərildi və onların da həyata qazandırılması üçün müəyyən addımlar atıldı. Dövlət borcu vardı şagirdlər Amerika Birləşmiş Ştatlarının. Məsələn, siz yadınıza sala bilərsiniz. Xatırlayırsınız, İstiqlaliyyət müharibəsində demişdik, Benjamin Franklinin Avropa diplomatiyası nəticəsində bəzi Avropa ölkələri ABŞ-ı tanımış və ona dəstək olmuşdular İngiltərə ilə müharibədə. İspaniya, sonra Hollandiya, Fransa. Bunlar necə dəstək olmuşdular şagirdlər? Onlar maliyyə imkanları yaratmışdılar ABŞ-a. Məsələn, silah satmışdılar, borc vermişdilər və bir şəkildə ABŞ-ın bu dövlətlərə borcu vardı. İndi Thomas Jefferson həmin o dövlət borclarının azaldılmasını həyata keçirdi. Bəzi vergilər ləğv edildi. Vətəndaşlara şagirdlər əlverişli torpaq alması üçün imkanlar yaradıldı. Yəni, torpaq alqı-satqısı şərtləri yumşaldıldı. Sonra ölkəyə kölələrin gətirilməsi vardı şagirdlər. Amerikaya ilk dəfə kölələr nə vaxt gəlmişdilər, xatırlayırıq? Hollandlar gətirmiş. Aha,
1619-cu ildə, bəli. Cənub ştatlarında plantatorların təsərrüfatının əsas işçiləri, şagirdlər, xüsusilə Afrikadan gətirilən kölələr idi. İndi Thomas Jefferson o kölələrin Amerikaya gətirilməsini qadağan edən qanun qəbul etdi. 1808-ci ildə verilib, əlavə dəftəriniz varsa qeyd edə bilərsiniz. Ordu donanmada şagirdlər ixtisarlar aparıldı. Dedik, hərbi xərclər az idi. Baxın, ordunun və donanmanın sayı məhdudlaşdırıldı və bu büdcəyə qənaət üçün atılan addım idi. Belə. Ümumi iqtisadi göstəricilərə görə şagirdlər deyirik, 19-cu əsrin əvvəlində ABŞ-da sənaye çevrilişi başladı. Dünyanın ilk sənaye çevrilişi harada baş vermişdi? İngiltərədə. 19-cu əsrin əvvəlində ABŞ-da da sənaye çevrilişi başladı. Proteksionizm, biz bu ifadəni daha əvvəl də keçmişik şagirdlər. İdxalın, idxalın məhdudlaşdırılması və yerli istehsala dövlət dəstəyi. Bu siyasət tətbiq edildi şagirdlər iqtisadiyyatda və nəticədə 1793-1807-ci illər ABŞ ticarətinin qızıl əsri adlanır. Ticari baxımdan ABŞ bu dövrdə daha geniş miqyaslı deməli, mənfəət götürə bildi. 1830-cu ildə ABŞ-da ilk dəfə dəmir yolu xətti çəkildi. Amma bu dünyada bir ilk deyildi şagirdlər. Dəmir yolu sahəsində dünyada ilk adımı ingilislər atmışdılar. ABŞ-dan 5 il öncə, 1825-ci ildə İngiltərəni keçəndə orada öyrənəcək. Sonra şagirdlər tarixdə 2-ci İstiqlaliyyət müharibəsi adlanan bir dövr var. 1812-14-cü illərə əhatə edir. Bu müharibə də ABŞ və İngiltərə arasında baş verir. Müharibənin səbəbləri nədir? 1812-14-cü illərdə Napolyon Bonapart Avropada işğalçı müharibələr aparırdı və İngiltərənin başı qarışmışdı Napolyonla mübarizəyə. Siz xatırlayırsınız, 1783 Versal müqaviləsində demişdik, Mississippi çayından Allegan dağlarına qədər ərazilər ABŞ-da qalmışdı, Kanada İngiltərədə qalmışdı. Yəni, Kanada hələ də İngiltərənin müstəmləkəsi idi. Avropadakı Napolyon işğallarından istifadə edən ABŞ qərara gəldi ki, Kanadanı işğal etsin. Ancaq Kanadaya qoşun yeritsə də burada İngiltərə ordusu və yerli əhalinin müqavimət nəticəsində geri çəkilmək məcburiyyətinə qaldı. Yəni, ABŞ Kanadanı işğal etməyə cəhd etdi, amma buna nail ola bilmədi. Daha sonra şagirdlər, İngiltərənin Şimali Amerikada itirmiş olduğu öz müstəmləkələrini geri qaytarma cəhdləri. Bu iki dənə səbəb deyirsiniz. ABŞ-ın Kanadanı işğal cəhdi, İngiltərənin Şimali Amerika müstəmləkələrini geri qaytarma cəhdi yeni müharibəyə səbəb oldu şagirdlər. Bu müharibə 1812-14-cü illərə əhatə edir. İkinci istiqlaliyyət müharibəsi adlanır. ABŞ-ın Kanadadakı uğursuzluğu, daha sonra Fransa üzərindəki qələbədən sonra İngiltərə Amerikaya hücum etdi. 1814-cü ildə Vaşinqtonu ələ keçirərək hökumət binalarına od vurub yandırdı. Ancaq şagirdlər müharibə İngiltərənin təşəbbüsü ilə dayandırıldı. Və 1814-cü ildə bu şagirdlər, üzr istəyirəm, hərf səhvi düşüb, Kent deyil, Gent, Belçikanın Gent şəhərində imzalanıb müqavilə. İngiltərənin təşəbbüsü ilə 1814-cü ilə Gent müqaviləsinin imzalanması ilə müharibə bitdi. Dövlətlər müharibədən öncəki sərhədlərə qayıtdı, yəni 1783-cü ilin Paris müqaviləsinin sərhədlərinə qayıtdılar. 19-cu əsrdə şagirdlər ABŞ yeni ərazilər ələ keçirərək öz ərazilərini genişləndirdi. Məsələn, Fransadan satın alınan Louisiana, daha sonra Florida, Şimali Kaliforniya bu dövrdə ABŞ-a birləşmişdi, Texas Meksikadan alınmış ABŞ-a birləşdirilmişdi. Beləliklə, Amerika Birləşmiş Ştatlarının ərazisi 19-cu əsrin birinci yarısında bu ərazilərin birləşdirilməsi nəticəsində 1783 Versal müqaviləsinə əsasən görünən ABŞ sərhədlərindən 3 dəfə daha böyük bir sərhədlərə çevrilmiş oldu. Sual varmış şagirdlər bura qədər? Bəli. Sual olan varmış uşaqlar? Buyur Nicar, nəsə deyirsən? Yox, dərəm, məndə yox. Tamam, devam eləyək. Şagirdlər, biz xatırlayırız, ABŞ-ın yaranmasını, birinci istiqlaliyyət müharibəsini keçəndə, orada demişdik,
ABŞ'da həmçinin vətəndaş müharibəsi də getmişdi. Vətənpərvərlər və loyalistlər adlandırmışdıq. Loyal nə idi Samirə? Sadiq. Sadiq. Səncə kimə sadiq olanlardan gedirdi orada söhbət? Prezidentə. Əla. İngiltərə kralına sadiq olan yerli əhali və ABŞ-ın dövlət müstəqilliyini dəstəkləyən vətənpərvərlər. Bu iki qrup şagirdlər bir-biri ilə mübarizə aparırdı. Vətənpərvərlərlə loyalistlər arasında mübarizə vətəndaş müharibəsinin birinci mərhələsidir. 17-ci əsrin, 18-ci əsrin, 70-80-ci illərində baş verir. Bu müharibəni, mən bəhs eləyəcəyim müharibəni isə şagirdlər, burada gördüyünüz vətəndaş müharibəsi. ABŞ tarixində ikinci vətəndaş müharibəsi adlandırırsınız. Vətəndaş müharibəsini əvvəlcə tərif verin. Nədir şagirdlər vətəndaş müharibəsi? Vətəndaş müharibəsi bir ölkə daxilində yerli əhalinin bir neçə qrupa bölünərək, iki və ya daha çox qrupa bölünərək bir-biri ilə savaşması vətəndaş müharibəsi adlanır. Nəticədə ölkə daxilində 2-3 qrupun bir-biri ilə savaşmasından gedir söhbət. İndi müharibəyə giriş vermək üçün biz baxaq əvvəlcə. ABŞ-ın şimalı ilə cənubunun inkişaf xüsusiyyəti fərqli idi. Məsələn, ölkənin şimalında fermer təsərrüfatı və sənaye istehsalı inkişafı iqtisadiyyatda əsas rol oynuyordusa, ölkənin cənubunda şagirdlər qul əməyinə əsaslanan iri plantasiyalar vardı şagirdlər, təsərrüfat plantasiyalar. Samirə, plant nədir ingilis dilində? Bitkidir, müəllim, plant. Plantasiya nədir? Bitkilərin olduğu yer, əkilən yer, becərilən yer. Əla, əla. İngilis dilindən sualın olsa, sənə İngilis dilindən də dərs keçə bilərəm. Müəllimini dəyiş yavaş-yavaş. Oldu müəllim. Zarafat edirəm. Mən Tamranın müəllimdən tam razıyam. Əla, əla, dəstəkləyirəm. Zarafat edirəm. Şagirdlər, dedik, şimalda sənaye inkişafı və fermer təsərrüfatı, cənubda isə qul əməyinə əsaslanan, təsərrüfat plantasiyaları vardı. Şagirdlər, ölkənin cənubundakı quldarlıqdan yerli əhalinin arazı idi. Buna görə 19-cu əsrin 30-cu illərində buradakı quldarlıq əleyhdarları, yəni quldarlığa qarşı olanlar, abolisyanistlər adlandırılan bir hərəkat başlatdılar şagirdlər. Hərəkat üzvləri, hərəkat rəhbərləri əsasən nə edirdilər? Bir, mütəmadi olaraq qulların üsyanlarını təşkil edirdilər. Bu üsyanlarla dövlətə təsir eləməyə çalışırdılar. İki, həmin qulları şagirdlər ya ölkənin şimal ştatlarına ya da Kanadaya qaçırmağa çalışırlar. Bununla oradakı quldarlıqla mübarizə aparırdılar. Daha sonra şagirdlər Amerika Birləşmiş Ştatlarında 1854-cü ildə yeni bir siyasi partiya quruldu. Respublikaçılar Partiyası. Şagirdlər, bizim dərslikdə göstərilməyən bir məqam var. ABŞ-da siyasi partiyaların yaranması. Məsələn, 1828-ci ildə ABŞ-da Demokratlar Partiyası yaranıb, hazır ki, ABŞ siyasi həyatında rol oynayan iki partiyadan biri. 1854-cü ildə isə Respublikaçılar Partiyası yaranıb. Hər bir partiya, uşaqlar, seçki öncəsində öz platformasını elan edir. Mən gələndə, misal üçün, bu tədbirləri görəcəm. Yəni, özünün prinsiplərini elan edir, necə bir idarə sistemi quracaq, necə iqtisadiyyat yaradacaq, ölkənin siyasi, iqtisadi, mədəni həyatına hansı yenilikləri gətirəcəyini proqram nizamnaməsində elan edir. Respublikaçılar yarandığı ilk gündən özlərinin quldarlıq əleyhdarı olduğunu bildirmişdilər. Yəni, hakimiyyətə gələcəyimiz ilk gün quldarlığı ləğv eləyəcək deyə bir bəyanamə vermişdilər. Partiyanın yaranmasından 6 il sonra, 1860-cı ildə, ölkədə keçirilən prezident seçkilərində respublikaçılar qələbə qazandılar. Bu partiyadan seçilən ilk ABŞ prezidenti Abraham Lincoln oldu şagirdlər. Abraham Lincolnun hakimiyyətə gəlməsi, uşaqlar, ölkədə quldarlığın siyasi ağalığının başa çatması deməkdir. Çünki Lincoln seçki qabağı vədlərində quldarlığı ləğv edəcəyini açıq şəkildə bəyan eləmişdir. Cənubda yaşayan quldarlar, cənubda şagirdlər, zənginlər, plantatorlar nədən pul qazandılar? Havai işçi qüvvəsindən, yəni onların təsərrüfat plantasiyası var, amma o plantasiyanı becərənlər quldur, onlar havai işlədilir və nəticədə onlara mövcud sistem sərf eləyir. Əgər quldarlıq ləğv olunsaydı, cənub plantatorlar,
üzr istəyirəm, öz mənfəətlərini, gəlir mənbələrini itirə bilərlər. Ona görə buna etiraz olaraq Cənub ştatları, 11 ştat, 1776-cı ildə elan edilmiş Amerika Birləşmiş Ştatları Federasiyasından çıxdılar 1861-ci ildə və özləri ayrıca bir konfederasiya təşkil etdilər şagirdlər. Amerika Ştatları Konfederasiyası, AŞK, paytaxtı Richmond şəhəri idi konfederasiyanın, Cənub Ştatları Konfederasiyasının. Özləri üçün prezident də seçmişdilər şagirdlər. Jefferson Davis adlı bir şəxsi də Cənub Ştatlarının Konfederasiyasının prezidenti seçmişdilər. Bu şagirdlər 11 ştatın ayrılması və ayrıca konfederasiyada birləşdirilməsi Abraham Lincoln hökuməti tərəfindən mərkəzi hakimiyyətə qarşı qiyam adlandırıldı. Onların qiyamçı adlandırdıqları tərəf isə Cənub Ştatları mövcud Washington hakimiyyətini də qeyri-legal, yəni qeyri nə samirə? Qeyri-qanuni hakimiyyəti adlandırdı. Beləliklə, şagirdlər tərəflər bir-biri ilə müharibəyə başladılar. 1861-65-ci illəri əhatə edən ikinci ABŞ vətəndaş müharibəsi. Bu müharibənin birinci mərhələsi 1861-62-ci illər şimal ştatları məğlub oldular. Çünki onlar Cənubun hərbi imkanlarını düzgün qiymətləndirə bilməmişlər. Ancaq 1862-ci ilin sentyabrında baş vermiş Antietam döyüşü, bu döyüş ABŞ-ın qələbəsi ilə bitdi. Bu döyüş həll edici oldu şagirdlər. Antietam döyüşü 1862-ci il müharibədə ABŞ-ın xeyrinə müharibənin sonraki gedişini dəyişdi. Şagirdlər, Cənub ştatlarının sosial bazasını zəiflətmək və bu bölgəni şimala yaxınlaşdırmaq üçün 1862-ci ildə ABŞ Konqresi homesteadlər haqqında qanun qəbul etdi. Nədir homestead? Məndən soruşursunuz? Ümumi, yəni ingilis dilindən gücləyəm iddiasında olan adam. Homestead bəlkə əkən bitirən insanlar, kəndlilərdir. Boş yer deməkdir uşaqlar, boş yer. Boş ev də deyə bilərsiniz siz ona, yəni o anlamda bir şeydir. Ölkənin qərbində boş torpaqlar vardı. Heç kimin istifadəsində olmayan boş torpaqlar. Hökumət qərarı gəlmişdi ki, o torpaqları Cənub ştatlarında yaşayan əhaliyə verib onları öz tərəfinə çəksin. Deməli, homesteadlər haqqında qanunda torpağı becərmək istəyən hər bir Amerikalıya qərb torpaqlarında cəmi 10 dollar rüsum ödəməklə 165 akr ABŞ ölçü vahidi ilə 160 akr, bizim ölçü vahidindən 65 hektar torpaq verilirdi şagirdlər. Həmin homestead, yəni o 65 hektarlıq torpaq 5 ildən sonra tam mülkiyyətə keçirdi. Amma şərt vardı, bu torpaqlar yalnız o kəslərə verilə bilər ki, onlar şimal ştatlarına, yəni Abraham Lincoln hökumətinə qarşı qiyamda iştirak etməmiş olsun. Belə bir şərt var. Daha sonra başqa bir qanun qəbul edildi. 1862-ci ilin sentyabrında Lincoln şagirdlər azadlıq haqqında bəyannamə imzalandı. Bəyannamədə deyilirdi ki, 1863-cü ilin 1 yanvarından etibarən ölkədə quldarlıq ləğv edilir. Beləliklə, şagirdlər ölkənin cənub ştatlarının əhalisinin mövqeyi zəiflədildi, onun sosial bazası zəiflədildi və əhali şimal ştatlarının qələbəsini istəyərək torpaq almaq üçün can atırdı. Nəticədə 1865-ci ildə General Grant, ABŞ ordularının komandanı General Grant Richmondu ələ keçirdi. Şagirdlər, General Grantın rəhbərliyi etdiyi ABŞ ordusunun tətbiq etdiyi əməliyyat planı Anaconda planı adlanırdı. Niyə belə adlanırdı? Bilirsiniz, hər halda Anaconda. Deməli, 20-ci əsrin əvvəlləri ABŞ şagirdlər. Bu dövrdə ABŞ dünyada sənaye istehsal həcminə görə birinci yerdə idi şagirdlər. Düşünün, yeni yaranan gənc bir dövlət sürətlə iqtisadi cəhətdən inkişaf edir və bir əsr ərzində dünyanın ən güclü sənayesinə sahib olur. 2. Ölkədə şagirdlər bu dövrdə trestlər, nədir şagirdlər? Trestlər böyük inhisar şəbəkələridir. İqtisadi gücü, maliyyə ehtiyatlarını əsasən özəlində cəmləşdirən böyük şirkətlər. İqtisadiyyatda
John Rockefeller'in Standard Oil Trust'i və John Morgan'ın Polat Trust'i əsas üstünlüyü təşkil edirdi. İqtisadiyyatda trestlərin üstünlüyü şagirdlər xırda və orta burjaziyanın mənafiyini mənfi təsir edirdi. Onlar iqtisadi rəqabətə tab gətirə bilmir və rəqabətdən tezliklə kənara çıxırdı. Bunu sürətləndirən başqa bir amil də vardı. 1900-1903-cü illərdə dünya iqtisadi böhranı baş verdi və bu böhran nəticəsində xırda orta burjaziyanın zəifləməsi ABŞ-da siyasi hakimiyyətdə reformist xətt. Reform nə idi uşaqlar? Qurma deyil. Bərpa etmə, da eləmi? Əvvəlki iqtisadi sistemi bərpa etmək üçün yeni bir iqtisadi xətt irəli sürüldü şagirdlər. Reformist xəttin görkəmli nümayəndələri Respublikaçılar Partiyasından Theodore Roosevelt, Demokratlar Partiyasından isə Woodrow Wilson hesab olunur. Theodore Roosevelt'in prezidentliyi dövründə şagirdlər 1901-1908-ci illərdə hakimiyyətdə olub. Trestlər əleyhinə qanun qəbul edildi. Burada məqsəd iri inhisarı məhdudlaşdırıb xırda burjaziyaya da fəaliyyət imkanı yaratmaq idi. Xarici siyasətdə Theodore Roosevelt şagirdlər böyük dəyənək siyasəti tətbiq edirdi. O, deməli, ABŞ-ın böyük polis rolunu irəli sürürdü. Əsasən harda şagirdlər? Latin Amerikası, yəni Cənubi Amerika ölkələrində buna nail olmağa çalışırdı. O ölkələri ABŞ-ın güclü hakimiyyəti, siyasi hakimiyyəti altına almağa çalışırdı. 1908-ci ildə prezident seçilən William Taft, şagirdlər, o, deməli, ABŞ üçün xüsusi bir iqtisadi sistem icad etmişdi. Dollar diplomatiyası adlandırılan bu sistem, məqsəd şagirdlər yenə Latin Amerikası ölkələrinə yönəlmişdi. Latin Amerikası ölkələrinə külli miqdarda borc verilir və bu borclar vasitəsilə Latin Amerikası ölkələrinin siyasi, ictimai həyatına müdaxilə edə bilirdi ABŞ, yəni onları bir növ özündən asılı hala salırdı. Bu siyasəti də William Taft dollar diplomatiyası adlandırırdı. Çünki nəticədə o dövlətləri, Latin Amerikası dövlətlərini onlara verilən dollarlar hesabına asılı hala salırdı. 1912-ci ildə keçirilən prezident seçkilərində demokratlar qələbə qazandı. Woodrow Wilson ABŞ prezidenti seçildi şagirdlər. Onun hakimiyyətinin ilk dövrü, yəni 1912-16-cı illər yeni demokratiya dövrü adlanır şagirdlər. Wilsonun hakimiyyəti dövründə ölkədə baş vermiş hadisələr. Gömrük vergiləri azaldılması onun əsas proqram maddələrindən idi. Trestlər əleyhinə qanunlar da onun əsas proqram maddələrindən idi. Fermerlərə dövlət kreditləri verməyi, əmək nazirliyi yaratmağı və 8 saatlıq iş gününə keçilməsini proqramına irəli sürmüşdü. Baxaq görək, bunların hansınla yerinə yetirə bildi. Şagirdlər, ölkədə bank islahatı keçirdi. İndi o, sizin bildiyiniz Fed deyilən Federal Ehtiyatlar Bankı Woodrow Wilson tərəfindən yaradılıb. Qanuna görə şagirdlər, ölkədə 12 Federal Ehtiyat Bankı yaradıldı. Bankların fəaliyyətinə rəhbərlik edən Federal Ehtiyatlar İdarəsi yerləşirdi Washington şəhərində. Həmin 12 Federal Ehtiyat Bankına rəhbərlik edən Mərkəzi Dövlət İdarəsi. 1913-cü ildə Konstitusiyaya düzəliş edildi şagirdlər. Bu düzəlişə əsasən senat üzvlərinin, yəni senatorların, senat bilirsiniz, kongresin yuxarı palatası hesab olunurdu. Senatorların xalq tərəfindən seçilməsi qaydası tətbiq olunmağa başladı. Woodrow Wilsonun hakimiyyəti illərinə eyni zamanda ölkədə əmək nazirliyi yarandı. Woodrow Wilsonun prezidentliyi dövrünə ABŞ dünya müharibəsinə qoşuldu və deməli, bu müharibədən sonra ölkədə baş verən seçkilər nəticəsində Woodrow Wilson hakimiyyətdən getdi 1920-ci ildə. Ondan sonraki dövrü də davamında izah eləyərik. Belə şagirdlər, Amerika Birləşmiş Ştatları mövzusunu öyrənirik. Sualımız olarsa, suallarınızı ünvanlayarsınız, baxarıq. Amma biz keçən dəfə ki,